Erken evlilik, gecikmiş sir ve böyük bir yalan. Ülker kimi, gül kimi balanı tanımadığın adama 5000'ə sattın. Sen uşağımın üzerine həsrət qalacaqsan. Kardeşinin hayatı ya öz taleyi. Narahat olma. Bu iş ikimizin arasında kalacak. Merhamet yoksa mübarizə, o hansını seçəcək? Göründüyün qədər də məsum deyilsən. Başa düşmədim. Siz nə demək istəyirsiniz? Saflığı ilə insafsızlığa məruz qalan Ülker. Budaq çiçəkdir. Adətən dağlarda bitir. Qadın da bir çiçəkdir. Harada bitəcəyini bilmir. 16 sentyabr, saat 22'de, Xəzərdə.